1941-ci ildə faşist Almaniyası SSSR-yə hücum edərkən Bakının neft mədənləri cəbhəyə çevrilib. Gecə-gündüz çalışan neftçilərimiz əmək meydanında əsl şücaət göstərib rekord hasilat əldə ediblər. Sovet ordusunun hər 10 döyüş texnikasından 7-si məhz Bakı nefti ilə hərəkət edib. Qələbənin 74 illiyi ərəfəsində şirkətimiz 17 əmək qəhrəmanını fəxri neftçi döş nişanı ilə təltif edib. Bu qəhrəmanlar ağır illərdə neft-qaz sənayesinin müxtəlif sahələrində çalışıblar. Onlar həm döyüşdə, həm arxa cəbhədə çətin sınaqlardan şərəfli keçiblər. Qəhrəman neftçilərimiz qələbədən sonra da bu peşəyə bağlanaraq ömürlük neft sahəsində işləyib, əmək rəşadəti nümayiş etdiriblər. Bugün fəxri neftçilərimiz öz xidmətləri ilə gənc nəsil üçün əsl vətənpərvərlik nümunəsidir. Qələbənin 74 illiyi münasibəti ilə neftçilərimizi təbrik edirik.